Bismillahirrahmanirrahim. Allah tebareke ve teala'nın adlarından biri Muhsin'dir. Muhsin, yaxşılıq eləyənə deyərlər. Amma o yaxşılığı da gözəl şəkildə eləyəndə ona deyərlər Muhsin. Allah teala deyir ki, Ər-Rəhman surəsində Həl cəzəul ihsani illəl ihsan ehsanın qarşılığı, yaxşılığın mükafatı, qarşılığı yaxşılıq deyilmi? Allah Teala burada sən bir yaxşılıq et, sənə ixtiyar vermişəm, sənə artıq iradə vermişəm. Düzdür, nəfəsin mənimdir, hər bir şeyim məndəndir. Malik mənəm, sahibim mənəm, bütün varlığının sahibi mənəm. Buna rəğmən səni muxtar edirəm, sənə seçim verirəm, özün yaxşılıq eləsən, eləyibsən. Məsələn, kimdir mənə borç versin, Allah deyir. Ruzi onun olduğu halda, nəfəs belə, ixtiyar belə onun olduğu halda sizlərdən kimdir mənə borç versin, mən onu qat-qat artıqlamasından qaytarım sizə. Əzafə, muzafə. Burada Allah Teala nə demək istəyir? Fəqirə verəcəksən, mənə vermiş sayılırsan. Kasıba verirsən, ehtiyaclı bir adama verirsən, mənə vermiş sayılırsan. Bunu səndən yaxşılıq olaraq qəbul edirəm. Yaxşılığın mükafatı yaxşılıq deyilmi? Allah Teala Quranda buyurur. Amma Allahın adlarından biri kərimdir. Quranın adlarından biri kərimdir. Quranın kərim deyirik. İstəmədən gözəllikləri verdiyinə görə, yaxşılıqları sən eləməyibsən ona heç nə. Əgər eləsən, onlar muhsin. Sən yaxşılıq eləyibsən, o da sənə yaxşılıq eləyir. Həl cəzaul ihsani illəl ihsan. Yaxşılığın mükafatı yaxşılıq deyilmi? Amma Allah Teala bir bəndəsinə istəmədən və heç bir ağzını açıb diləməyibdi, hesab etmədiyi bir yerdən ona bir ruzi verirsə, ona deyirlər kərim. Ehtiyaclı olduğunu bilir Allah. Qoymur başqasına sən dil açasan, qoymur başqasının yanında aciz qalasan. Sən elə bilirsən ki, elə işlər bu cür oldu ki, elə əlhamdülillə səhər açıldı, elə mənim qabağıma çıxdı. Bu Allahın kərəmidir, bu Allahın fəzlidir. Allah Teala öz nemətini biz istəmədən də verir və bizim xalqımızın ən gözəl sözlərindən biri də Allah kərimdir sözüdür. Yəni Allah kərimdir, inşallah düzələr, yəni layiq olmasaq da Allah verər. Kərim sifəti kimdə varsa onu bilsin ki, genində var, qanında var, onun kökündə var. Dünən də elə biz bu barədə söhbət elədik. Söhbət buydu ki, nə qədər kainatda qanunlar görürsünüzsə və yaxud nə qədər gözəlliklər görürsünüzsə, bunlar hardandır? Axı 124 min peyğəmbər bəs nə iş görür? O biri peyğəmbərlər nə xidmətlər göstərib? Hamısı zəhmətidir peyğəmbərlərin. Ənbiya, Həzrət Adəm əleyhissalam qanun gətirib. Bəşəriyyətin atasıdır. Biz onlar dediyi kimi meymundan dünyaya gəlməmişik ki. Onlar, bəli, o Əhməd Ağa müəllim gözəl deyirdi ki, Darvinə demək lazımdır ki, ola bilər sən anan şimpanze, dədən qorilla. Biz Adəm oğlu Adəmik, Həzrət Adəmin də tarixi məlum, Allah da yer kürəsinə bunu göndərən kimi qanun göndərdi. Vəssalam, oğlu qanunu eşidir, nəvələri qanunu eşidir. Qəbul eləməsələr də, Peyğəmbərin sözünə əks çıxsalar da, Qabilin və Qabilin övladlarının və digərlərinin o qabiliyyəti yox idi ki, qanun fikirləşsin. Qanunlara tabi olub namaz qılmaq, oruç tutmaq, bu kimi əmirləri yerinə yetirməsən də, sənin zehninin məhsulu döydü ki, özündən qanun çıxardasan. Eləcə də bugün Aristotel hardan tapdı bu gözəllikləri? Baxacaqsan ki, Aristotelin müəllimi Platondur, dördüncü müəllimi Loğmandır. Loğman da peyğəmbərlik həddində olub, ikincisi də budur, Davud əleyhissalamın dəqiqə başı istifadə edibdir. Davud peyğəmbərin yanında olub və onun xidmətində olub. Yenə də Aristotelin biliyi qaynaqlanır. O düzdür, əyiblər, müəyyən şeyləri dəyişiblər. İndi təbii ki, insanlar da müəyyən əl atır da dəyişdirəsin. Ona görə bütün bəşəriyyətdə nə qədər gözəlliklər görürsünüzsə, nə qədər yaxşılıqlar görürsünüzsə, qaynağı ənbiyadır. Hindistanda peyğəmbərlər olub. Yuzarsif peyğəmbər orada olub. Baxacaqsan ki, tarixdə nə qədər irəliləyiş, nə qədər gözəllik, hətta Kitayda, Çində çox əxlaq kodeksləri var, Kitayların özündə də qanunlar var. Bunlar hamısı nədir? Peyğəmbərlərin qanunları. İndi bunu deməkdə məqsəd və hədəfim var. Hər kim gözəlliyi yerinə yetirirsə, bilsin ki, Allah onu unutmur. Firon Firondur, zalimdir. Deyirdi, mənəm Allah. Ana Rabbukumul Əla, mənəm sizin böyük Allahınız. Rəbbiniz mənəm deyirdi. Amma Allaha Musa aleyhissalam dedi ki, Allahım, niyə Firona əzab vermişsən?
Dedi, hələ o bir neçə əməllə məşğuldur. Ona görə mən ona hələ əzabımı nazil etmirəm. Nə edir? Dedi, qapının üstünə Bismillahirrahmanirrahim yazır. Altından girir və altından da keçir, çıxır çölə. Evə daxil olanda da, çıxanda da Bismillahirrahmanirrahimin altından keçir. Bu əməl qoymur ona bəla nazil olsun. İkinci, bu günə qədər o öz kəmərini harama açmamışdır. Öz həyat yoldaşından başqa bu boyda əlində ixtiyar, bu boyda əlində qüdrət bir dəfə olsun günah iş etməmişdir. Allah dedi, bu işinə görə ona əzab nazil etmirəm. Üçüncüsü, bu adam gecə ayağından özünü sallayıb, deyir Allah mənim bağışla, cəmaatın üstündə deyirəm, amma gizlində deyirəm məni bağışla. Bunu mən Gəncənin alimi Seyyid Muhammed Baqir Müştehidzadənin Mirqatul Eyqan Yəqinlik Pillələri adlı kitabından sizə danışıram. Orada yazıbdı ki, ayağından asırdı və deyirdi Allah məni bağışla. Dördüncüsü, bu mənim ehtiyaclı olan bəndələrimə, fəqir olan, miskin olan bəndələrimə ihsan verirdi. Cəmaat gəlirdi, onun çörəyindən yeyirdi və onun üçün dua eləyirdi. Ona görə əzabım gəlmirdi. Amma əməl tamamlananda bəzən bir günahlar eləyir ki, artıq bunların faydası olmur, gəlir və o, belə deyək, əcəli çatır. İnsanların çoxları ki, bəzən görürsən, rüşvət yeyirlər, haram eləyirlər, nəsə bir böyük-böyük günahlar eləyirlər, onun cəzasını Allah verəcəkdir, bir çoxlarına möhlət verir, uzadır, daha da çox günah etsin. Amma əzabın anında bəzən özündə və ailəsində gəlməməsinin səbəbini axtarsan, görəcəksən ki, hansısa bir fəqirə çörək verir. O da gecə gündüz dua eləyir ki, Allahım bunu saxla, Allahım bunu bəladan qoru, Allahım bunu uzaq elə bu xətadan, baladan, əzizlərini qoru. Bu məzlumun da duası qəbul olur. Bəzən görərsən ki, bir xəstəyə köməkləri keçər. Kim yaxşılıq eləyirsə, kafir ya mümin, Firon da kafir idi, kafir ya mümin, fərq eləməz, günahkar və günahsız. Kim yaxşılıq eləyirsə, Allah onun elədiyi yaxşılıqları unutmayacaq. Allah ruzi verəndir, Allah ehsan edəndir, Allah kərimdir və eyni halda qiymətləndirəndir. Kim yaxşılıq eləyibsə də onu qiymətləndirəcək. Hatəm Tayi, Tey qəbiləsindəndir. Artıq zərbül məsəl olubdu, o zərbül məsəldə bir dənə də yeni bir şey yadıma düşdü, onu istəyirəm diqqətinizə çatdırım. Hatəm-i Tayi, Tey qəbiləsindən idi. Peyğəmbərimiz salavatullah meyraca gedəndə Cəbrəl aleyhissalam cəhənnəmi göstərdi Peyğəmbərimizə, bərzəx aləmini göstərdi. Vah, o əsl cəhənnəmi görməyibdi. Əsl cəhənnəm dəhşətdir. Bərzəxin cəhənnəmini göstərəndə Peyğəmbəri qəş elədi, ürəyi getdi. Bir də ayıldı, bir də baxdı, üç dəfə qəş eləyib Peyğəmbər. Özündən gedib. Ayıldı, o əzab çəkənləri orada danışır da, gördüm saçından asılan qadınları, gördüm hansısa bədəməl sahiblərini, kimlər hansı mübtəla, bəlaya mübtəladılar. Baxdı Peyğəmbər ki, bir nəfərdir, əyləşibdir. Mələhlər də ətrafına dolanırlar, qənətlərinlə uzaqlaşdırırlar, buna bəla gəlməsin, odmunu yandırmasın. Dedi, ya Cəbrail, bu kimdir? Dedi, bu Hatəmdir. Və niyə buradadır bu cəhənnəmdə? Dedi, ona görə ki, Allaha və Peyğəmbərinə iman gətirməyib, ahirəti qəbul eləməyib. Bəs nə üçün mələhlər bununla uzaqlaşdırırlar alovu? Dedi, ya Rasulallah, bu adam səxavətdə, əlaçıqlıqda elə bir həddə idi, zərbül məsəl olub. Hamı bunu deyəndə, deyən, filankəs əlaçıqdır, demirlər əlaçıqdır, deyir, filankəs hatəmdir. Filankəs hatəmdir, yəni əlaçıqdır. Artıq bunu zərbül məsəl eləyiblər, ərəbdə də indiyə qədər də qalıb. Da istəsən də, istəməsən də bu məşhur məsəldir, deyirlər filan kəs kimdir, deyirlər Hatəmdir. Dedi, neyin yerdir? Dedi, bu adam bir yer tikdirmişdi, orada pulu var da imkanı var. Bir neçə qapı qoymuşdu, fəqirlər bu qapıdan girirdi, o qıbri qapıdan çıxardı. Qızıl qablar gətirib qoyurdu, xüsusi özü. Pulovu yerindən sonra biri də qızıl qabı qarına soxurdu, elə özü də deyirdi, dəymiyin, şərait yaradın, qoyaparsın. O qədə əlaçıq idi, qazanırdı, nəyə gəlirdi, da ruzi gəlir. Bunu da bu cür işlərə xəşləyirdi. Bir dənə adama, ikinci səfər sən çəri girdin sözünü deməyib. Üçüncü səfər çəri, ki, yemədin mincənə, deməyibdi bu dəfə. Yəni, bunu tarixdə yazırlar, Hatəm bir dəfə olsun, bir kasıba deməyibdi ki, ikinci səfər niyə gəlirsən bura? Və yaxud incənə yemədin mi, qardaş? Xeyr, hər dəfə istəyir bu qapıdan girsin, o bir qapıdan çıxsın və neçə dənə də qapı qoyub. Deyir, bir gün Hatəmin atı vardı ki, o dövrdə olan indi şahdır da gözü düşür bunun atına. Yol gedəndə baxır ki, maşallah, qəşək bir atdır. Adamını göndərir ki, gedin bunun yanına, deyin atı neçəyə satır, pulunu sayın verin, alın. Xoşum gəldi bu atdan. Gəlirlər,
Hatəmin indi fəqirlik dövrləri də var. Bacısı sonra Peyğəmbər salavatullaha iman gətirdi. Fəqirləşib, indi hər şeyində paylayır, paylayır. Nəsildəndir, ha, bu kökündədir, bunun qanında var, elə belə deyil. Bunun zatında bu gözəllik var. Milçək heç vaxt arının işini görənməz. Bunun kökünü araşdıracaqsan ki, babaları yaxşı olub. Qanında var, o palçıqdan, müsbətdən az da olsa var. Əl açıq, şahın adamları, vəzir, vəkil gəlir, evə qonaq, Allah qonağıdır, gəlin içəri. Keçir yoldaşına deyir ki, bizim indi kəsməyə quzumuz zad qalıbdır. Dedi, yox, keçi vardı, onu da dünənləri sən payladım qonaqlarımıza. Keçir atı yıxır, atın başını kəsir, baltayla atı doğruyur, hazırlayır ki, arvad bunu pişirginə indi verərik qonaqlarımıza. Qonaqlara pişirirlər, qəşə yeyirlər, dururlar, deyir, xeyir ola gəlmişsiniz. Deyir ki, bizim şah göndəribdi, həmin sənin atına gözümüz düşübdü, istəyirik onu neçə satsam pulunu verək. Allah dedi, elə yediyiniz elə həmin addır. Yəni o qədər bu cür zərbil məsələ olubdur. Nəysə sözüm onda deyil. Bunun bacısı gəldi Peyğəmbər salavatullah Miracdan gələndə. Bu hadisəni danışlanda qayıtı dedi, əgər Allah həmin Allahdırsa, əgər Allah yaxşılıqları unutmursa, cəhənnəmin içində mənim qardaşım, əgər əyləşibdir mələhlər, qənətlərinlə onu uzaqlaşdırırsa, yanmağa qoymursa, deməli Allah çox rəhimlidir, Allah çox mehribandır, hər bir şeyi qiymətləndirəndir, əvəzini qat-qat artıqlamasından verəndir, Allah kafirsən deyə unutmaz. Ona görə var hədisdə ki, cəhənnəmin içində belə Allahın rəhman sifəti göstərəcəkdir özünü. Yəni Allah Taala hər bir adamı eyni təviyyədə tutmaz, hər kəsə öz neymətini verər. Nəysə, Hatəmi Tayinin bacısı iman gətirdi, qardaşı, bir dənə də qardaşı var ayrı. Qardaşı gəldi, dedi ayana, indi qardaşım dünyasını dəyişib, millət qapımızdan əl çəkmir. Həmin sarayda durubdur, mən gərək bu işi öz öhdəmə götürəm. Anası qayıtdı, dedi, sənlik də ölü. Dedi, yox ana, indi gəliblər, deyirlər, ağa filan gəlginə xidmət göstər, indi bu işləri sən. Əvəz elə, nəsə, Hatəmin qardaşı keçdi başda əyləşdi. Anasının sözünə də qulaq asmadı, keçdi başa. Gəldi, dedi, yemək hazırlayın, qəşək yeməklər bişirdilər, başladı qonaqlara verməyə. İkinci adam ki, orada görür də hamını, kimlər gəldi, kimlər getdi. İkinci adam çəri gələndə deyirək, incənə yemədim mi? İncənə yemədim mi deyəndə bu deyir ki, sənin qardaşın bugünə qədər, mən neçə ildir qardaşının çörəyini yiyirəm, bir dəfə mənə sən ikinci səfər gəldin, demədin. İndi mənə deyirsən ki, sən incənə yemədin mi? Nəysə, utandı, çıxdı. Bu qayıtdı, evə gələndə dedi, ay ana, hal qəziyyə belə oldu. Belə bir hadisə baş verdi bir neçə nəfər də. Dedi ki, sən istəsən də alınmaz. Dedi, niyə? Dedi, mən sizi təcrübədən keçirmişəm. Dedi, ana, nəzir təcrübədən keçirsən? Dedi, sən də uşaq idin, o da uşaq idin. Mən kiminizə də süt vermişəm. Mən süt verəndə bu uşağa mən öldür, süt verə bilmirdim. Ha, nə qədər eləyirdim ki, bu Hatəm süt içsin, içmir. Gərək qonşunun bir uşağını gətirəydim. Bu biri döşümdən də süt içəydi, ta o da içəydi. Amma sən deyir, gəldim, mənim döşümdən südü içirdim, bu biri əlindən də bunu tuturdun, keçimə vermə. Salava zikrir. Allahümmə sallə ələ Muhammed və ali Muhammed. Ona görə deyirəm ki, qardaş, sənlik deyil. Eləyənməzsən. Hər kəsin Allah Teala o canında, qanında, bəzən babadan da gəlir, ha, beş qardaşın beşi də bir olumur. Allah kərimdir, istəmədən verəndir. Ey ariflərin tanınanı Allah! Ey abidlərin məbudu olan Allah, ey şükr eləyənlərin qiymətini verən Allah, ey yad eləyənlərin böyründə sanki əyləşən Allah, ey həmd eləyənlərin həmdinin əvəzini verən Allah, ey axtaranların tapılanı Allah, kim axtarıb Allahı tapmayıb, ey əli əyəqi hər yerdə və üzülənin dadına çatan Allah, ey qeybi gizlinləri bilən Allah, ey biz bilmədən də pislikləri başımızdan uzaqlaşdırır, Allah. Salavat göndər Muhammedə və Ali Muhammedə. Allahümmə səllə ələ Muhammed və Ali Muhammed. Allahım, ey bağışlayanların ən gözəli Allah, məni bağışla ginin, məni əff elə, bəlalar qoyma məni yandırsın. Tövbə qapısını açıbsan, nə qədər adamları bura daxil edibsən, Allahım, məni də tövbəsi qəbul olanların sırasında qərar ver. Amin.
Allah'ım günahlardan gözlerimizi uzaq elə. Amin. Kulaqlarımızı qeybətdən, yalandan uzaq elə. Amin. Qalbimizi şeytana tabi olmaqdan uzaq elə. Amin. Allah'ım sənə and verirəm izzətinə, cəlalına, xəstələrimizə şəfa bəxş elə. Amin. Əzizlərimizin aqibətini xeyri qərar ver. Amin. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu. Aleykum, salam.